Kanalımıza müraciət edən Vüsal Rəhimov qeyd edir ki, 15 aprel 2022-ci ildə xalası oğlu Füzuli Əliyevin şəriki Akşin Fatih kimi tanınan meyxanaçı yanında ondan çox şəxslə onların işlədiyi restorana gəlir və restoranda olan qiymətli elektrik lampalarını eləcə də bahalı içkiləri götürərək orada gül satan kimi çalışan Fərdə Kərimovaya fiziki güc tətbiq edib və ona məxsus olan mobil telefonu əlindən alaraq qırmışlar. Vətəndaş Vüsal Rəhimov Daxili İşlər Nazirliyinə eləcə də ölkə prezidentindən Akşin Fatihin və onunla birlikdə gələrək xuliqanlıq əməli törətmiş şəxslərin müəyyən olunaraq məsuliyyətə cəlb olunmalarını xahiş edir. Ətraflı video müraciətdə. Rəhimov Vüsal, Fərdi Sapkaram, ayın 15-i, aprelin ayın 15-i, köhnə Bayfatik bir deyən, indi yeni adı Bakmusko Hal olan restoranın yeni sahibkarıyam. 15-ci günü xalam oğlu Füzuli Əliyev, Füzuli restoranı mənə təhvil verərək. Hansı ayın əlinin? Aprelin ayının 15-i. Təhvil verərək, icraçılığını mənə təhvil verərək işlətməyimi istədi. Həmən zaman bunun köhnə şərkiləri İlqar Əliyevdir. Tam bilmirəm adı. Akşin Fatih tanınan kimi müğənni şəxs. Mən təhvil təslim edən zaman restorana gələrək mənə dedi ki, biz buradan çıxmayacaq. Mən onlara tələb elədim ki, sizin müqavilədə mənəm. Bunu mən işlədirəm, siz buradan çıxmalısınız. Həmən zaman hücum çəkərək üstümə, başında 10-15 dəstə var idi, üstümə hücum çəkərək, bir istimə xəsarət yetirərək, bir istisi vurur, gülsatan qız var, ona xəsarət yetirirlər. Maddi mənəvi ziyan vururlar sözün açıqda, listurlar var, onu sökübdülər. Bıçaqla, söyüq silahla məni təhdid elədilər. Söyüq silah nə var idi? Bıçaq var idi, əllərində məni təhdid elədilər. Yəni, mən heç şəxsən, Akşin Fatih şəxsən tanımıram. Bilirəm ki, xalam oğlun köhnə bir dostu olub. Xalam oğlun köhnə dostu olub, köhnə dost. Mən onu şəxsən tanımıram. Başqa oradan nə götürdün? Oradan mən həmən vaxt 102 polis orqanlarına müraciət olunub. Biz həmən vaxtı bizi gəlib polislər polis bölməsinə aparırlar və bizdən izahat alırlar. Bunlar köhnə şey olduğuna görə, şərik oldu, hasarlar da olduğuna görə bunlar gəlirlər, orada bizim qəlyan aparatları olub 30 ədəd. Barda bahalı içkilər olub, təhvil almışdı. 5000-ə yaxın spirtli içkilər olub. Listurlar var, biri qiymətli bir şeylərdi, 21 dənə, 25 ədəd onu. Mətbəxdən xərhovka aparatı var, onu götürüblər. Kartuşka firinə ziyan vururlar, maddi ziyan vururlar bizə. Nə qədər ziyan dəyib sizin mülklə? Belə sonra hesablasa bir 10-15 minlə çox ziyan dəyib. 10-15 min. Belə hesablasaq, içkili zaten 15 minlə çox, belə hələli ortada çıxartdığımız hesabata görə 15 min, buğaltəyimizi çıxartdığımız görə 15 minə yaxın ziyan vurur. Araşdırma gedir, bizi dəvət eləmişdilər, vəkilimiz də maraqlı onun işlərindən. Araşdırma gedir o işlərinə qədər, bir nə qədər ayrıqında araşdırma gedir. Akşin Fatih mənim xalam oğlun dostu olub. Xalam olub gəlib o restoranına çıxıb. Gəlib, bizim başqa bir restoran var, orada o zaman səhnə alan zaman münasibət yaranıb dost olublar, yəni qarşılıqlı münasibətlər olub. O xalam oğlu ona şərait yaradıb səhnə, orada da özünə şərik götürüb, yəni xalam oğlu ona pis deyiləmir. Belə xalam oğlunun dediklərinə görə, yəni mən deyir ona paslayanını pis deyiləməmişəm. Yəni qəşək də, yaxşı da pul qazanıblar, amma bu hadisələr mənim vaxtımda əmin. Əmələ gəldi, bəli. Bu belə olub, 20 nəfər adam var rəisi, köhnə işçiləri, yəni yanında gələnlər. Yəni qız bizim işçinin telefonunu, həmənə gül satan qızın telefonunu əlindən alıb aparıblar. Qız çəkiliş eləyir, sonra zəng eləyirlər ki, gəl telefona sil, belə qızı da təhdid eləyiblər. Mən təhdid olunmuşam, yenə də olunuram təhdid. İndi nə deyirlər sizə təhdid olunur? Sosial şəbəkə üzərindən təhdid edirlər məni, şərəfsiz deyirlər, qanun tələb edirlər, şərəfsiz deyirlər, ləqəsiz deyirlər, biz qanunumuzu tələb edirlər, bizə maddi dəyən ziyanı tələb edirlər, şərəfsiz olunur. Hansı
saytlar üzerinden eləyib? Instagram saytının üzerinden işlediğime göre ben bakmaram öyle şeylere. Onun üzerinden təhdid edilir bizi. Bir sual verim size. Buyurun. Bakın siz 102'ye zəng gəlirsiniz. Bəli, bəli. Onlar o prosesi yəqin ki bir neçə dəqiqə içində edirlər. İşkini yığmaq var. Yox, xeyr. Məni polis bölməsinə aparan zaman bu köhnə şəhər olduğumuza görə bunlarda hasar olduğuna görə. Aha. Mənə deyilən məlumata görə. Çünki mən bir 3 saat bölmədə qalmışam. 3 saat bölmədə həmən o 3 saat ərzində gəlib onlar yığıblar onlar. Polis bölməsində olduğunuz zaman? Olduğumuz zaman arxa qapıdan gəlib yığıblar. Qəlyanın aparatlarında yığıblar. Yəni mətbəxtə bəzi aparatları götürüblər. Barı dağıdıblar, listura kəsiblər. Ziyan vururlar, güclü ziyan vururlar mənə. Yazdılar, satışdırdılar hamısını. Mən hamısını təhvil vermişik. Bu da kamera düşüb mü? Xeyr, bizim kamera belə oldu. Biz orada kamera otağı vardı. Kamera otağı açdıq, apardıq polis bölməsini. Sonra onun içindən disk çıxmadı. Yazmırmış. Yazmırmış demək olmaz. Amma disk yoxa çıxırdı onun içində. Amma disk var idi. Bəlkə ola bilər ki, deyirlər ondan yəni yalan olmasın, həqiqəti doğrundan, həqiqəti deyim, deyirlər ondan bir neçə saat qabaq, nədir, orada fişək deyən bir maddə var, maddə deyim, məsul, o itmişdi. Onu axtarmamış, baxıblar ki, kamera yəni arxiv filan vaxtı yaddaş olub. Amma həmən davadan sonra kamera yoxa çıxdı. Disk yoxa çıxdı? Bəli, bəli, yoxa çıxdı. Onda gəlib artıq onu götürüblər. Bəli, götürüblər, bəli. Yəni burada qan düşər, mən heç kimi bıçaq çıxmayacağım, mən belə təhdid ifadələr. Təhdid edərkən normal vəziyyətdə idi, akşam hadi. Normal vəziyyətdə idi. Yəni normal vəziyyətdə idi. Yəni mən də təhdid edim, xahiş edilir mən yəni ki, təhdid edim, hüquq mühafizə orqanından tələb edirəm ki, bunun qarşısını alınsın. Kərimova Fərdə Fərhad qızı. Aprelin 15-i 2022-ci il tarixində saat 9:10 işləmiş radələrində Akşin Fatih və mühafizəçiləri içəri girərək yeni art direktorumuz Vüsal Rəhimova təhqirlə, söyüşlə, söyüşlə elə bir hədə qorxu gəldilər və bellərindən bıçaq çıxararaq lüsturları, qab-qacaqları, barları yığışdırdılar, çox dava elədilər və bıçaq çıxardıb bizim yeni art direktorumuza hücum çəkdilər, söyüş söydülər. Məsələ də onunla bağlı idi ki, yəni biz müqavilə ilə yəni, tam bitməmişik, saat söhbətini eləyirdik ki, yəni tam bitməmişik, niyə buradasınız, sizin ixtiyarınız yoxdur bura girməyə. Və çoxlu kişilər olduğuna görə mən qalxdım ikinci mərtəbəyə, telefon əlimdə oynayırdım. Gəldilər, hücum çəkdilər ki, siz çəkiliş eləyirsiniz, biz bıçaqla lüsturları qırdıq deyənə siz çəkilişlər eləyirsiniz. Telefonu götürdülər, apardılar, köhnə elə bir icraçı İlqar müəllimə verdilər telefonu. Bəli, zorla aldılar ki, çəkilişlər eləyirsiniz. Baxdılar, gördülər, çəkiliş yoxdur, amma telefonumu apardılar. Telefonumu apardılar, 2-3 saatdan sonra zəng elədilər ki, gəlin bir şərtlə verərəm ki, telefonu. Oradakı videoları silərsiniz. Mən deyim, video falan yoxdur orada. Deyir, özün gəlməlisən. Nəsə, mən telefonu elə bir ki, razılaşma yolu ilə onlar özləri gətirdilər, verdilər. Amma telefonumun qabaq ekranını sındırıblar. Arxa kamerasını biraz da elə bir şüşəsini çıxardıblar. Bərbat günə qoyublar. Nə qədər qiymət dəyərdir olar telefonu? Telefon 300 azena almışdım. 300 manata. Amma ki, indi bərbat gündə də yəni 20 nəfərə yaxın idilər. Hətta mən telefonumu alanda çox üzr istəyirəm. Telefonumu alanda mənə təpik də vurmuşdular. Söyüşlə aldılar telefonu. Mən 5-ci polis bölməsinə ayağıma vurdular və tibbi ekspertdən də keçmişəm. Mərəy də çıxıb yəni. Bəli, izahat da vermişəm. Cənab Vilayət Eyvazova öz şikayətimi də bilmişəm. Çox xahiş edirəm ki, bu məsələni tədbir görsün bu məsələ ilə bağlı. Haqq ədalət öz yerini tapsın. Normal vəziyyətdə idi. Ümumiyyətlə içki içən deyil mən bildiyimə görə, amma əsəbi halda idi. Çox pis əsəbi halda idi. Sizə də hər hansı bir zor tətbiqdən başqa, yəni sizi vurublar, ondan başqa hədə qorxu da gəlir? O telefonu alanda bəli hədə qorxu gəlirdilər, bıçaqla, zadla üstümə gəlmişdilər. Neçə nəfər gəlmişdi?
Elə demək olar ki, bir 15 nəfər yuxarı qalxdılar, qabları sındırdılar, stolu qırdılar və mənim yanımda aparıcı kameranı da vurdular, onu da əlindən telefon aldılar, sonradan onunkini tez qaytarıblar. Amma mənkini 3 saatdan sonra qaytardılar. Kanal 13 olaraq Akşin Fatih ilə əlaqə saxlamağa cəhd etsək də, Akşin Fatih'in telefonuna zəng çatmamışdır. Daxili İşlər Nazirliyi mətbuat katibi polis mayoru Elşad Hacıyev sorğumuza cavab olaraq bildirir ki, hazırda Binəqədi rayonu 7-ci polis bölməsində araşdırma aparılır. Araşdırmanın nəticələri ilə bağlı ictimaiyyətə məlumat veriləcək.